Sürəxanı rayonunda yerləşən 279 nömrəli tam orta məktəb 1987-ci ildən fəaliyyət göstərir. Məktəbdə 1468 şagird təhsil alır. Onların təhsil-tərbiyəsi ilə 92 müəllim məşğul olur. Gənclərin milli vətənpərvər ruhda tərbiyəsinə, milli dəyərlərimizə hörmətlə yanaşma ruhunda böyümələrinə həssas yanaşılır. Məktəb 2011-ci ilin ən yaxşı məktəbi adına layiq görülüb. Məktəbin hədəflərindən biri istedadlı şagirdlərə dəstək olmaq, məktəbi olimpiada qalibləri məktəbi kimi tanatmaqdır. 5 illik fəaliyyətin uğurlarının bir qismini təqdim edirik. 11-ci sinif şagirdimiz Zəhra Nəliyeva skripkada ifası ilə respublika və beynəlxalq müsabiqələrdə, festivallarda uğurla iştirak etmiş, xüsusi aylıq təqavüdə, prezident təqavüdünə layiq görülərək adı qızıl kitabə yazılmışdır. Dünya 1-ci yarışımında alpaqot idman növü üzrə uğurla çıxışlarına görə 6-cı sinif şagirdi Bədalov Murad gümüş, 7-A sinif şagirdi Bədalov Sənan isə bürünc medalə layiq görülüblər. Şən və Hazır Cavablar klubu Liqasında 9-10-cu sinif şagirdlərinin çıxışı 3-cü yerə layiq görülüb. 2018-ci il dekabr ayında Şəhərşəhər Dövlət Qoruğunun təşkil etdiyi "İz Şəhərimiz" adlı beynəlxalq müsabiqədə 10-11-ci sinif şagirdlərinin hazırladığı video çar Respublika üzrə 1-ci yerə layiq görülüb, dünya üzrə isə iştirakçı olublar. Sabahın alimləri 8-9-cu respublika müsabiqəsində 2 il ardıcıl olaraq şagirdimiz Şamama Baxşəli fizika fənnin üzrə Bakı üzrə yer tutub. Respublika üzrə iştirakçı sertifikatına layiq görülüb. Onun elmi rəhbəri məktəbin direktoru Südəbə Abdullayev adır. Xüsusi istedadı ilə fərqlənən şagirdimiz Eləla Qadimli Amber Star festivalında Grand Prix qazanmış. Moskvada keçrilən Haqların Qızılı adlı beynəlxalq rəqs müsabiqəsində 144 ölkənin iştirakçı olan öz yaşıdları arasında sarı gəlin rəqsi ilə çıxış edərək birinci yerə sahib olmuşdur. Məktəbin 7-ci sinif şagirdi Xədicə Nağıyeva bir çox respublika və beynəlxalq yarışlarda Azərbaycanı təmsil etmiş, 1-ci, 2-ci, 3-cü yerlərə layiq görülüb. Məktəbin 2020-ci il məzunu Elvin Sadıxov ali məktəbə qəbul imtahanında 675 bal toplayıb Rus bölməsi üzrə respublika birincisi olmuşdur. Məktəbin 2021-ci il məzunları olmuş 11-A sinif şagirdləri sinif olaraq 100% ali məktəblərə daxil olublar. Elm və Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 3-cü qrant layihəsi çərçivəsində fərdi kateqoriya üzrə məktəbin direktoru Şudaba Abdullayeva qalib olmuşdur. 2019-cu ildə məktəbdə yaradılmış Fizika fənnin üzrə Olimpiada mərkəzinin iştirakçılarından Respublika fən Olimpiadasında bu ildə daxil olmaqla 1 qızıl medal, 3 gümüş medal və 1 bürünc medalə sahib olmuş şagirdlər var. Bakı Şəhər Təhsil İdarəsinin təşkil etdiyi Virtual Məktəbdə 1 gün layihəsində iştirak edən informatika müəllimimiz Günnarə Cabbarovanın dərsi Fərqlənənlər kimi qiymətləndirilib. Elm və Təhsil Nasiliyinin təşkil etdiyi tə Netfor təhsil verənlərin inkişaf və kommunikasiya platformasının keçirdiyi Təhsilin Ulduzu müsabiqəsində məktəbimizin təqdim etdiyi Kitab Mənim Dostumdur layihəsi 2-ci yerə layiq görülüb. Məktəbimizin 11-a sinif şagirdi Qəndab Məmmədova 2 dəfə Respublika fən olimpiadasında gümüş medal, Şuşa elənəsir olunmuş Astronomiya olimpiadasında qızıl medal, Abşın Kopernik adına Fizika-Astronomiya fənnin üzrə beynəlxalq olimpiadanın Respublika mərhələsində qızıl, final mərhələsində də qızıl medal alaraq dünya birinci olmuşdur. İndoneziyanın paytaxtı Çakartada təşkil olunmuş onlayn Newton adına Fizika olimpiadasında 11-ci sinif şagirdlərimiz Mehdi Məmmədov və Qəndab Məmməd dova qızıl medalə layiq görülüblər. Elm və Təhsil Nazirliyinin təşkil etdiyi olimpiada və müsabiqələrlə yanaşı məktəbimizin şagirdləri Fiso, Sasmo, Genguri, Menti olimpiadası, Amo, Kopernik beynəlxalq olimpiadalarında da iştirak edib uğur qazanıblar. Şagirdlərin dünya görüşünü artırmaq məqsədi ilə məktəbdə müxtəlif tədbirlər keçirilir. Məktəbdə Heydər Əliyevin anadan olmasının 100 illiyinə xloqulmuş çiçək bağı salınmışdır.